Koç burcu 21 Oktyabr 2024. il. Siz öz imkanlarınızı çox yüksək qiymətləndirəcəksiniz və başqalarının edə bilmədiyi şeyləri öhdənizə götürəcəksiniz. Bu, biznes nöqteyi nəzərindən o qədər də pis deyil. Çünki mürəkkəb problemlərin həllində əla iş görmə şansı yüksəkdir. Ancaq şəxsi münasibətlərdə problemlər mümkündür. Çünki sadəcə yerinə yetirə bilməyəcəyiniz vədlər verə bilərsiniz. Həmişəkindən daha tez-tez ünvanınıza tənqidi iradlar eşidiləcək. Onların bəzilərində hikmətlər var və bunu etsəniz, köhnə səhvləri necə düzəltməyi və gələcəkdə onları təkrarlamamağı başa düşəcəksiniz. Buğa bürcü 21 Oktyabr 2024. il. Siz çox şeyi dəyişdirmək istəyəcəksiniz, ancaq bunu ən yaxşı şəkildə necə edəcəyiniz dərhal aydın olmayacaq. Dərhal hərəkət etməsəniz, fasilə versəniz və düşünməyə çalışsanız, yəqin ki, ən yaxşı şəkildə necə davranacağınızı başa düşəcəksiniz. Sizi yaxşı tanıyan insanlarla məsləhətləşmək faydalı olacaq. Onların bir çox suallara cavabları var. Boş vaxtınızı, hobilərinizi bölüşən dostların əhatəsində keçirməlisiniz. Fikir ayrılığına səbəb ola biləcək məsələləri müzakirə etməməyə çalışın. Axşam yaxınlarınızı xoş xəbərlərlə sevindirmək və ya onlara maraqlı nəsə təklif etmək fürsəti yaranacaq. Əkizlər bürcü 21 Oktyabr 2024. il. Çətin ki, bugün harasa tələsməyə ehtiyac yaransın. Günün sakit və ölçülü gedişi xoş düşüncələr üçün vaxt verəcəkdir. Bununla belə bəzi əkizlər məyus olacaqlar. Mümkündür ki, işarənin nümayəndələri onların xidmətlərinin qiymətləndirilmədiyini və ya bəlkə də başqa bir şəxs tərəfindən mənimsənildiyini öyrənəcəklər. Hələlik bu barədə heç nə etməmək daha yaxşıdır. Tezliklə ədalət bərpa olunacaq. Sevdiyiniz insanın fikirlərini təxmin etməyə çalışmayın. Bugün intuisiyanız həmişəki kimi kəskin olmayacaq. Gün romantik görüşdən daha çox mehriban görüş üçün münasibdir. Xərçəng bürcü 21 Oktyabr 2024. il. Məqsədlilik və xoşməramlıq bugün sizə nəinki biznesdə uğur qazanmağa, həm də yeni dostlar tapmağa kömək edəcək. İş və ya hobbi ilə bağlı bəzi qeyri-adi tədbirlərə dəvət olunmağınız mümkündür. Xoş tanışlıqlar mümkündür. Onlardan birinin romantik davamı ola bilər. Uğurlu alışlar mümkündür. Sevdikləri üçün hədiyə seçən xərçənglər tam olaraq ehtiyac duyduqlarını tapacaqlar. Axşam uzun müddətli planlar qurmaq və onları yaxınlarla müzakirə etmək üçün münasibdir. Eyni zamanda ilk növbədə çaşqın olan ailə problemlərini həll etmək şansı olacaq. Şir bürcü 21 Oktyabr 2024. il. Maraqlı ideyaları həyata keçirməyə başlamağın vaxtıdır. Bu, əla nəticələr verəcəkdir. Seçdiyiniz hərəkət tərzi başqalarını çaşdırsa belə, qətiyyətlə və cəsarətlə hərəkət edin. Tezliklə haqlılığınız hamıya bəlli olacaq. Şəxsi münasibətləri baxımından da gün asan gün deyil. Hisslərinizi göstərməyə meyilli olmayacaqsınız və bu yaxınlarınızı narahat edə bilər. Çox xoşa gəlməz görünsələr belə, səmimi söhbətlərdən çəkinməməyə çalışın. Bir çox qeyri-müəyyən məqamlar aydınlaşdırılacaq və hər şey sadələşəcək. Qız bürcü 21 Oktyabr 2024. il. Şərait imkan verirsə, çətin işlər bir kənara qoyun və yorucu olmayan xoş bir şey edin. Kiminləsə birlikdə işləməkdənsə, təkbaşına uğur əldə etmək sizin üçün daha asan olacaq və siz dəqiqlik, təfərrüatlara diqqət tələb edən işlərdən daha sürətli yaradıcı işlərin öhdəsindən gələcəksiniz. Evdə xoş hadisələr, sizi yaxınlarınızı sevindirəcək xoş xəbərlər ola bilər. Günortaya planlaşdırılan səfərlər uğurlu olacaq. Sevdiyiniz insanla yola çıxsanız, əla vaxt keçirəcəksiniz. Tərəzi bürcü 21 Oktyabr 2024. il. Xüsusilə tez-tez planlarınızı dəyişdirəcəksiniz. Bu da ətrafınızdakıları çaşdıracaq və onların ciddi qıcıqlanmasına səbəb ola bilər. Dostlarla mübahisələr, yaxın vaxtlarda asanlıqla anlaşdığınız insanlarla fikir ayrılıqları ola bilər. Mümkündür ki, dincliyi bərpa etmək və müsbət əhval-ruhiyyəyə köklənmək üçün özünüzlə biraz vaxt keçirməli olacaqsınız. Sevdiyiniz insanla fikir ayrılıqları ola bilər. Amma istisnalı ifadələrdən çəkinsəniz, münaqişəyə səbəb olmayacaq. Axşam tərəzi bürcünün valideynləri üçün əlverişli olacaq. Onları xoş xəbərlər gözləyir. Əqrəb bürcü 21 Oktyabr 2024. il. Günün sürprizlərsiz keçməsi ehtimalı azdır. Ona görə də köhnə planlara sadiq qalmayacağınıza hazır olun. Yeni bir şey icad etməli olacaqsınız. Kimsə sizi dəstək vəd etsə belə, yalnız öz gücünüzə güvənmək daha yaxşıdır. Çətinliklərin öhdəsindən gələcəksiniz. Amma bunun üçün səy tələb olunacaq. Öyrənmək üçün pis gün deyil. Yeni məlumatları tez xatırlayacaq və əvvəllər nəyin çətin göründüyünü başa düşəcəksiniz. Şəxsi münasibətlər baxımından asan gün deyil. Sakit olmağa çalışın və kiçik fikir ayrılıqlarının ciddi münaqişəyə çevrilməsinə imkan verməyin.
Oxatan Bürcü, 21 oktyabr 2024 il. Maraqlı imkanlar açılır, amma onlardan maksimum istifadə etmək üçün əzm və zəhmət lazımdır. Qohumlarla münasibət qurmaq asan olmayacaq. İntuisiya və yumor isə burada sizə kömək edəcək. Nəzərə alın ki, başqaları sözlərinizə deyil, hərəkətlərinizə daha çox diqqət yetirir. Xoş tanışlıqlar mümkündür. Həm dostluq, həm də romantik münasibətlərin başlanğıcı mümkündür. Son dərəcə qeyri-adi şəraitdə rastlaşdığınız bir insan həyatınızda mühüm rol oynaya bilər. Oğlak Bürcü, 21 oktyabr 2024 il. Hər şeyi bir anda etməyə çalışmayın. Günə ən vacib şeylərlə başlamaq daha yaxşıdır. Beləliklə, lazımsız təlaşlardan qaça və xırda şeylərə vaxt itirməyə bilərsiniz. Bugün dəqiqlik və detallara diqqət tələb edən problemlərin həllinin öhdəsindən xüsusilə yaxşı gələcəksiniz. Yaradıcı yanaşma tələb olunan yerdə daha çətin olacaq. Amma yaxınlıqda yaxşı fikirlər paylaşan insanlar olacaq. Səfərləri çıxan oğlaqlar daha diqqətli olmalıdırlar. Xoşa gəlməz hadisələr və uğursuz təsadüflər mümkündür. Şəxsi münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Sevilən bir insanla görüş ilham verəcək və sevindirəcəkdir. Dolça Bürcü, 21 oktyabr 2024 il. Bu gününüz əngəlsiz və narahatlıqlarsız keçməsi mümkün deyil. Həm işdə, həm də evdə fikir ayrılıqları ola bilər və onlardan ən əhəmiyyətlisi maliyyə məsələləri ilə bağlı olacaq. İstisna romantik münasibətlərdir. Burada müsbət tendensiyaların təsiri üstünlük təşkil edir. Buna görə də sevdiyiniz insanla ünsiyyət sizi sevindirəcəkdir. Hər ikinizin də xoşuna gələn tanış yerlərdə dəyər verdiyiniz biri ilə vaxt keçirmək daha yaxşıdır. Balıqlar Bürcü, 21 oktyabr 2024 il. Balıqlar sevənləri çətin gün gözləyir. Bürcün nümayəndələrinin hisslərini və istəklərini həll etmək üçün biraz vaxt lazımdır. Burada kiminsə müdaxiləsi ancaq mane ola bilər. Buna görə də dostlar və digər yaxın insanlar ürəkdən və ən yaxşı niyyətlə belə məsləhət verəndə onlara əməl etməyə tələsməyin. Detallara daha diqqətli olmağa çalışın. İstənilən kiçik hadisə və ya əhəmiyyətsiz vəziyyət sizə maraqlı fikirlər verə bilər. Günün ikinci yarısında iş və bizneslə bağlı maraqlı fikirlər yarana bilər.